نقص عليك أحسن القصص بما أوحينا إليك هذا القرآن وإن كنت من قبله لمن الغافلين. Rollarda Mahmut Pakniyat, Ketayun Riyahi, Mustafa Zamani, Cefer Dehkan, Abbas Emiri ve başkaları. Senaryo müellifi Ferecullah Selahşur. Kuruluşçu operatör Nasir Kavusi. Ressam Ferhat Elizade Ahi. Ses operatörü Ahmet Emiri. Bestekar Peyman Yezdani. Ses rejisörü Rıza Nermizade. İstihsal müdürü Muhammed Sadık Azin. Prodüser ve rejisör Ferecullah Selahşur. Hazreti Yusuf. Mən özüm acından az qala ölmüşdüm.
hamı belə olmuşdu. Kimdən soruşdum cavab verdi ki, gecənin bir aləmi acından oyandım. Bu necə mümkündür? Bir gecədə bütün əhali aclıq hiss eləyib. Bax, bu gül dünən qönçə idi. Keçən gecədən indiyə dək saralıb solub. Dəqiq bilirsiniz? Görmürsən. Bağçanın bütün gülləri və ağacları bir gecənin içində saralıb solub. Bir gün ərzində nə hadisə baş verə bilər? Bəlkə bir neçə ağacın kökü çürüyüb, ya da ki, su çatmayıb. Hamısı birdən və bir yerdə çürüyüb. Özü də bir gecənin içində. Yox, bu neysə başqa bir hadisədir. Keçən gecədəki o görünməmiş aclıq kimi. Mən də gecə yarısı uyandım. Yəni, aclıq məni oyatdı. Xanım, nə oldu xanım? Qalxın, yavaş yavaş. Nə olub xanım? Xanım, nəsə olub? Xanım, halınız yaxşıdır? Gözlərim görmədi. Xanıma nə qədər dedim, bu qədər ağlamayın. Özünüzə əzab verməyin. Xanım, bundan sonra bu cür gözlərlə axı necə yaşayacaqsınız? Əgər Yusifi görməyəcəksə, bu gözləri nə edirəm? Məbədin xadimlərinə və cənab Alix Mahuya böyük Amunun salamı olsun. Amunun salamı olsun sənə. Nə olub ki, bu ni? Açıq aşkar elan eləməyiblər, amma hamı qıtlığın başlandığını bilir. Hardan bilirsən? Kim dedi? Misir cəmaatının çoxunun aclığı və ağacların qurmağı qıtlığın əlamətidir. Düz 7 ildən sonra qıtlıq başladı. Elə Yusifin dediyi kimi. Bu uydurma xəyallara və əsasçı şayələrə inanmaq lazım deyil. Ehtiyatı əldən vermək olmaz. Çalışın heç olmasa bir illik buğdamızı əvvəlki kimi toplayıb saxlayasız. Əgər qıtlıq olmasa, lap yaxşı. Əgər olsa, heç olmasa Yusifə bir il gec əl açarıq. Əgər Yusif burada saxlamağın sirrini biraz tez desəydi, biz əvvəlcədən saysız hesabsız ambarlar tikməklə həm məbədin ehtiyacı qədər ehtiyat yığardıq, həm də Yusifin bu yolda çəkdiyi zəhməti puç eləyərdik. Yusif iddia eləyir ki, 7 il ambarlarda buğda saxlamağın sirrini öz Allahından öyrənib. Bu əsassız və yersiz iddiadır. Əgər biraz düşünsəz, o qədər də əsassız deyil. Yuxunu dəqiq yozması, Misiri idarə eləməsində ardıcıl olan uğurları, saysız hesabsız ehtiyat toplaması, buğdanı uzun müddət saxlama sirri Yusifin və eləcə də onun Allahının qüdrətinin nişanələrindəndir. Əgər Yusif möhkəm bir yerə söykənməsəydi, qarşısına çıxan bu qədər çətinlik və töhmətlərə davam gətirə bilməzdi. Cənab Alix Mahu, yoxsa siz Yusifi və onun Allahını təsdiq edirsiniz? Yox, təsdiq eləmirəm. Amma məni belə bir sual düşündürür. Görəsən onun bu saysız hesabsız müvəffəqiyyətlərin səbəbi nədir? Mən
olan düşmanımız ayık bilmirəm. Həqiqətlərə da göz yummaq istəmirəm. Hey! Yusarsiyev. Gedək Züleyxadan muştuluq alaq. Səbr elə. Muştuluq. Əvvəlcə Yusarsiyevin hara getdiyini bilməliyik. Gidək. Ambarlara sür. Dayan! Saxla! Dayan! Nə olub? Niyə cəmatın üstünə sürürsən? Bəs onda sənin Amun məbədinin əskərləri ilə fərqin nədədir? Biz xalqın xidmətçiləriyik. Onlara əziyyət verməməliyik. Biz onların canının və malının qənimi deyilik. Bağışlayın, cənab. Tələsməyə ehtiyac yoxdur. Biraz yavaş sür. Bağışlayın. Getdik. Ambarlara tərəf gedir. Züleyxadan çox yaxşı muştuluq alacaq. Deməli, bizim xəbərimiz olmayıb. Arvadının adı nədir? Əsnat. O, Atun məbədinin kahini cənab Kamusesin qızıdır. Nə vaxt evləniblər ki, biz xəbər tutmamışıq? Özümüzü bu sarayda həbs elədiyimizə görə heç nədən xəbərimiz yoxdur. İndi onun mənsi adında bir qızı da var. Yazıq Züleyxa. Əgər o bu xəbəri eşitsə, nə hala düşər? Yox, yox, yox. O bu haqda bilməməlidir. Züleyxa xanım əgər bunu bilsə, özünü öldürər. Axı, cənab Yusarsiyev niyə belə elədi? Məyər pis iş görüb, o evlənməməli idi. Yox, bəs onda Züleyxa xanım necə olacaq? Dəli olmasan? O hardan bilsin ki, xanım hələ də ona aşıqdır. Bir də ki, xanımın Yusarsiyevə elədiyi bu qədər zülümdən sonra o yenə də Züleyxa haqqında düşünməli idi. İki nəfər gəlib xanım, sizlə işləri var. Mənimlə nə işləri var? Deyin, gəlsinlər. Uyanı aydın görə bilmədim. Gözlərim günü gündən daha pis görür. Hamısı çox ağlamaqdandır xanım. Özünüzə biraz rəhm eləyin. Belə getsə sabah yol yerimək üçün ondan bundan kömək istəyəcəksiniz. Niyə axı gözlərinizi təbib Sinuhiyə göstərmirsiniz? Heç olmasa dava dərman eləyərdi. Mənim təbibim başqasıdır. Onun da ki mənim xəstəliyimdən xəbəri yoxdur. Salam olsun Züleyxa xanıma. Bu təzim və hörmət o vaxtlar üçün idi ki, mən Misirin ikinci böyük xanımı idim. İndi bu hərəkətlər çox gülüncdür. Yaxına gəlin. Sözünüzü deyin. Məndən nə istəyirsiniz? Muştuluq xanım, muştuluq! Çünki cənab Yusarsiyev... Əlbəttə bizim məqsədimiz sizi sevindirməkdir, muştuluq almağı yox. Yusarsiyevdən xəbər gətirmişsiniz? Bəli, xanım. Dediyim kimi, o buğda anbarına tərəf... Biz Züleyxa xanımı sevindirmək istədiyimiz kimi, o da biz iki ehtiyaclı cavanı sevindirmək istərmi? Əlbəttə ki, burada gözləyin. Siz ehtiyaclı deyilsiniz. İki hokkabazsız, hokkabaz. Buyurun, bu da muştuluq. Səbr eləyin xanım, əvvəlcə xəbərlərini desinlər. Əlbəttə,
Cənab Yusarsif. Elə indicə buğdan barlarına tərəf getdilər. Elə bu kifayətdir. Gedin. Gedin. Dedilər, Tipsin buğdan barlarına tərəf gedib. Mən də gedirəm. Onunla gedin. Görürsünüz ki, gözləri zəifləyib. Onu tək buraxmayın. Allah'ın salamı olsun Yusarsif'e. Allah Yusarsif'e olsun. Allah Yusarsif'e olsun. Allah Yusarsif'e korusun. Salam olsun cənab Yusarsif'e. Salam olsun. Salam olsun cənab Yusarsif'e. Allah'ın salamı olsun size. Salam olsun Misir'in əzizine. Allah'ın salamı olsun Yusarsif'e. Allah Yusarsif'e olsun. Allah Yusarsif'e olsun. Allah Yusarsif'e olsun. Minnettarım. Eyleşin işinizi görün. 62. Nöbet adam. İstifadəni hansı ambardan başlamışsınız? 7 il bundan əvvəl yığdığımız birinci ambardan. Afərin. Birinci ilin buğdaları çox qalsa xarab ola bilər. Deyin görüm, əkinçilərə də buğda verirsiniz? Xeyr, cənab. Əkinçilərin bir illik buğdaları var. Təkcə sənətkarlara və şəhərdə yaşayanlara veririk. Deməli, 50 dibin. 52! Minnətdaram. Müdrik Yusarsifin ömrü uzun olsun. Adın və digər nişanələrin? Dicinita. Atamın adı Nimrud. Tips şəhərinin sakiniyəm. Arvadım və 4 uşağım var. Dicinita. Orta təbəqədən. Sizin baylıq payınız 62 buğdadır. Hər biri bir dibindən. Zəhmət olmasa 60 dibin ödəyin. Cənab Yusarsif, məyər bir illik buğdanı bir dəfəlik vermək, ay bay verməkdən yaxşı deyil? Bir illik buğda həddindən artıq çoxdur. Oğruların və fırıldaqçıların tamahına səbəb ola bilər. Xanım, siz ki Yusarsifi görə bilməyəcəksiniz. Bu qədər israr və tələsmək nəyə lazımdır axı? Onsuz da başa düşməyəcəksən. Mən bilirəm ki, siz Yusarsifi sevirsiniz. Amma xanım, Yusarsifi görmək üçün görən göz gözəl üz lazımdır. Siz gecə gündüz ağlamaqla bunların hər ikisini itirmişsiniz. Əgər kimsə kör olubsa, sevdiyini axtarmamalıdır. Əgər kimsə qocalıb, eybəcərləşibsə, ümidini üzməlidir. Mən öz itirdiyimi əziz bilirəm. Qocalıq və körlüq məni bu istəyimdən heç cür uzaqlaşdıra bilməz. Yaşasın. Allah Yusarsif'i yaşasın. Yaşasın.
Yusarsif. Eşk olsun benim Allah Yusarsif. Eşk olsun. Eşk olsun. Eşk olsun. Allah Misir'in azizi. Misir'in azizi var olsun. Eşk olsun Misir'in azizi Yusarsif'e. Eşk olsun. Ne olup Cənab Yusarsif? Kimisi axtarırsınız? Bir anlığı elə bil yuxuda gördüyüm qoca qadın gözümə göründü. Amma deyəsən bir xəyal idi. Getdik. Nə oldu? Deyəsən məni gördü. Məyər Yusarsifi görməyə gəlməmişdiniz? Əlbəttə. Amma istəmirdim ki o mənim bu eybəcər sifətimi, çuxura düşmüş gözlərimi görsün. Mən onu görməyə gəlmişdim. Təəssüf ki aydın görə bilmədim. Axı Yusarsifi niyə görmək istəyirsiniz xanım? Yusuf'u çok istiyorum. Aş bir oğlum. Diyesen kervan sesi gelir. Öyledir baba. Git atan Binyamin'e deyinem benim yanıma gelsin. Git oğlum. Git. Özünden mugayet ol. Bəli ata, məndən işiniz var idi. Binyamin oğlum, gör bu karvanın başçısını yanıma gətirə bilərsən. Oldu atacan. Salam olsun Allah'ın peygamberi Yaqub Nəbiyə. Məlika, sənsən. Allah'ın salamı olsun sənə. Nə olub? Allah'ın peygamberi yoxsa məni tanımadı? Yox, Məlika. Biraz gözlərim zəifləyib. Nə qədər deyiləm ki, ata, az ağlayın. Əhəmiyyət vermir. Yaxşı, danış Məlika. Nə xəbər var? Xəbərlər çoxdur. Amma sizi maraqlandıran xəbər yoxdur. Hardan gəlib? Hara gedirsən? Nəyin ticarətinə məşğulsan? Həmişəki kimi, Hindistandan bir növbətirli dərmanlar alıram. Hicaz və Kənan yolundan Misrə gedirəm. Umyaçılara satıram. Heç mənim itirdiyimi axtarmısanmı? Hind, Hicaz və Misirdə tacirlərdən Yusufu soruşmuşam. Amma heç kim onu tanımadı. Qul satanlardan da soruşdum. Bilən olmadı. Bir gün mənə Misirdəki cavan məhbusdan bir xəbər gətirdin. Bilmirəm. Nədənsə həmişə elə hiss eləyirəm ki, Yusifim Misirdədir. Bəs Misirdə vəziyyət necədir? Misirdə qıtlıqdır. Amma Misirin əzizinin rəhbərliyi və müdürkliyi sayəsində vaxtında buğda ehtiyatı yığıldığı üçün qıtlığın qarşısını almaq mümkün olub. Misir cəmaatı onu Yusarsif adlandırır. Onu çox istəyirlər. Yusarsif? Necə də mənim Yusifimin adına bənziyir. Atacan, bizim Yusifimiz hara, Misirin əzizi hara?
Mən qocanın xahişini heç vaxt unutma. Mən də Allah dərgahından sənə xeyir əta etməsini istəyəcəyəm. Mütləq Allahın nəbisi. Hara səfər eləsəm, sizin Yusifinizi axtaracam. Allah sənə və karvanındakılara xeyir, bərəkət və səlamət inayət eləsin. Get Məlixə, səni gözləyəcəyəm. Ümidvaram ki, Yaqub nəbi tezliklə öz itirdiyini tapacaq. Allah amanında qalın. Allah amanında. Allah amanında. Allah amanında. Yəqin ki, tezliklə Kənanda da qıtlıq olacaq. Hətta gec də olmuş olsa, nə qədər imkanınız var, buğda ehtiyatı toplayın. Nil tədricən qurumaq üzrədir. Yəni, müqəddəs Nilin bir gün quruması mümkündür? Xanım! Xanım! Nə olub? Nə istəyirsiniz? Üzr istəyirəm, xanım. Sarayda yeməyə heç nə qalmayıb. Ərzağımız tamam qutarıb. Eşitmişəm, ehtiyacı olanlara havayı buğda verirlər. Məyər bizim ehtiyacımız yoxdur? Yox, xanım. Məmurlar bu evin sahibini və sakinlərini araşdırarkən onları kasıb hesab eləmədilər. Onda bizə havayı buğda verilməyəcək. Neynəmək olar? Buğda paylanan məntəqəyə müraciət eləyin. Bəlkə onlardan bir şey ala bildiniz. Mən və Tama gedərik. Bəlkə buğda ala bildik. Doğrusu buna ümidim olmasa da, amma nəsə eləmək lazımdır. Dayanın, qoyun Huya da sizinlə getsin. Mən bağbanla xanımın yanında qalaram. Hə. Sarayı boş qoymaq olmaz. Gəlin gedək, bir neçə kisə götürüb anbarlar tərəfə yollanaq. Gedək, gedək. Yusif, yoxsul və gücsüzləri özünə tərəf cəlb eləyə bildi. O buna nail oldu. Etiraf eləməliyik ki, Yusif, yoxsul və gücsüzləri özünə tərəf cəlb eləməyə müvəffəq olub. Hə, düz deyir. Yusif, vəziyyətin necə olduğundan yaxşıca xəbərdardır. Və təkcə zəiflərin deyil, hökumət məmurlarının da arasında nüfuz qazanmaqla öz qüdrətini günü-gündən artırır. Bu məsələ məni çox qorxudur. O hətta kiçicik hərbi əməliyyat keçirmədən, yaxud kobud hərəkət eləmədən belə özünün bütün müxaliflərini meydandan kənarlaşdırıb, görmürsünüzmü bizi Axnatunun sarayından necə uzaqlaşdıraraq öz məbədimizin içində mühasirəyə salıb? Görmürsünüzmü Tiyə xanımı necə ev dustağı və tərki dünya eləyib və cəmaatın çoxunu məbəddən uzaqlaşdırıb? Bilirsiniz nə düşünürəm? Məncə bu məsələdə elə bir həqiqət var ki, biz onu hətta dilə gətirməyə belə qorxuruq. Yusif, Misirin aşağı təbəqəli insanlarının tək olan Allaha yaxınlaşmağına səbəb olub. Bu Amun məbədinin kahinləri və Misir tanrıları üçün böyük rüsvayçılıqdır. Bütün bu rüsvayçılığın üzərinə buğda qıtlığını da əlavə eləmək lazımdır. Birinci ili başa vurduq və bütün buğda ehtiyatımız qutardı. Bəs ikinci ili və o biri illəri nə edəcəyik? Amun məbədinin kahinləri naz, neymət içində bəsləniblər. Aclıq və buğdanın azlığına dözə bilməzlər.
Biz buğdanı satın almak mecburiyetindeyik. Ey Büyük Amun! Ey Ulu Amun! Yuzarsif'le mübarizede öz məbədinin xidmətçilərinə, öz kahinlərinə yardım et. Bir ki buğda, bir dibi. Niframun. Niframuna 30 ki git. Növbe kimindi? Bir ki buğda 3 dibin. 3 dibin. Adi adamlara bir dibin. Bezlerine de havayı. Ama məbəd üçün 3 dibin. Bu ne demekti? Kıtlık ve açlıkla mübarizenin harcı hardan temin olunmalıdır? Fakirlerin kisesinden, yoksa varlıların cibinden? Sen məbədi diğer varlılar kimi hesab edirsen? Size de diğerlerine sattığımız kıymete satırıq. Fakat diğer varlılara. Amunun var dövlətinin size ne dəxli var, ha? Siz buğdanı məbədin əhalisine daha ucuz vermelisiniz, baha yok. Sizin neyiniz varsa amundandır. Bəli. Bütün bunlar Yuzarsif'in ve onun Allah'ının bereketindendi. Amun'dan yok. Amun hatta öz kahinlerinin karnını bile doyurabilmir. Yani məbədin 3000 nəfəri için 90.000 dibin ödəməliyik? Siz çok yaxşı hesablayırsınız Cənab Keybuni. Məbəd bu qiyməti ödəməyəcək. Ve Yuzarsif'in zorakılığına təslim olmayacak. Gedək. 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 Növbə kimindi? Nə olur? Niyə qabağa gəlmirsiniz? Bunları tanıyırsınız? Mən tanımıram. Adın ve nişanelerin. Mən Huyayam, Hurdidenin övladı. Mən de Tiyaminiyam, Binginin kızı. Tamam, mən Fatima'nın kızıyam. Sizin adınız siyahide yoktu. Siz ya kulsuz ya da başkasının himayesindesiniz. Bəli, elədir. Biz Putifar'ın ve Züleyha Hanım'ın sarayının xidmətçiləriyik. Bizi üzürlü hesab edin. Sizin payınızı yalnız sizin sahibiniz alabilir. Sizin özünüze verebilmez. Bizim sahibimiz de ihtiyaç içindedir. Eks halda bizi bura göndermezdi. Hiç olmasa bu defa bize buğda verin. Söz veririk ki bir de size müracaat eləmərik. Bu Yuzarsif'in kanunudur. Eğer sahibiniz sizi yedizdirebilmirse... Bəs onda ne için azad eləmir? Ehtiyacı olan azad insanlar hükümetin himayesindedirlər. Ehtiyaclı qullar ise öz sahiblerinin. Ya sahibiniz özü buğda almaq için gelsin, ya da sizi azad eləsin ki, havayı buğda alabilirsiniz. Eğer azad olsak, bize buğda vereceksiniz? Eğer azadlığınız barədə hüküm getirsiniz, bəli. Onda siz hükümetin quluna çevrilirsiniz. Hükümetin de vəzifəsidir ki, təbəsinin qarnını doydursun. Dayanın. Buraya gel. Bu defa az da olsa size buğda veririm. Ama gelen defa ya sahibinizle ya da azadlık verekesiyle birge gelin. Gelin. Allah sizi ve Yuzarsif'i öz penahında saklasın. Bunların herisine 12 buğda verin. Gelin. Növbəti.
cemaatın daha evvelki kimi amına imanı yoktu. Görürəm ki, əliniz ətəyinizdən uzun qayıtmısınız. Yuzar Sif, əmir verib ki, kahinlərdən və varlılardan üç qat artıq dibin alınsın. Cəmaatın içində təhqir olunduq, onlar bizə güldülər. Kimin ağlına gələrdi ki, bir gün buğda qızıldan da baha olacaq? Hal-hazırda ən güclü silah Yuzar Sif'in əlindədir. Mən də onun yerinə olsaydım, düşmənə bir an belə aman verməzdim. Əlimə düşən fürsətdən bacardığım qədər istifadə edərdim. İndi neyniyək? Məbədin minlərlə sakini çörək istəyir. Bu müharibədir. Müharibədə müxtəlif fənlərə əl atmaq zəruridir. İndi səltənət Yuzar Sifdədir. Buna görə də onunla yola getməliyik. Amma onda biz məğlubiyyətimizi qəbul eləmiş olacağıq. Yuzar Sif də elə bunu istəyir. Əgər dil silahı işə yaramasa, onda qılıncdan istifadə eləyəcəyik. Biz Axnatunun sarayına gedib, onunla qıtlıq barədə danışmalıyıq. Ondan məbədə havayı, ya da ki, ucuz buğda verməsini tələb eləyəcəyik. Gedin və Axnatuna deyin ki, biz onunla görüşmək istəyirik. Elə bu qədər? Kölələrə kölə olduqları müddət ərzində buğda verilmir, xanım. Onu da bizə hədiyə elədilər. Əgər azad olsalar necə? Onda Misir hökuməti ehtiyacımız olduğu qədər bizi təmin eləyəcək. Çünki biz onda kasıb hesab olunacaq. Ardımca gəlin. Hamınız. Mən bağbanı çağırmağa gedirəm. Bu Putifarın möhürüdür. Heç kim onu inkar eləyə bilməz. Xanım, axı biz azad olmağımızı istəmədik. Kim azad olmağını istədi? Biz təkcə məmurların söylədiklərini dedik. Mənim heç kimin mərhəmətinə ehtiyacım yoxdur. Siz də ömrünüzü bu qəmxanada bundan artıq hədər eləməyin. Gedin. Bugündən azadsınız. Götürün. Bunlar sizin azadlıq sənədlərinizdir. Heç kim bundan sonra maneçilik törədib sizi haqqınızdan məhrum eləyə bilməz. Amma biz sizi tərk eləmək istəmirik, xanım. Boynumuzda sizin böyük haqqınız var. Axı sizi necə atıb gedə bilərik? Bundan başqa çarəniz yoxdur. Əgər burada qalsaz, acından öləcəksiniz. Xanım, bəs siz tək qalacaqsınız? Xanım, sizi qıtlıq və aclıq hədələyir. Daha heç nəyiniz qalmayıb. Hələ ki, sarayda çoxlu qiymətli əşyalar var. Mən onları satıb buğda ala bilərəm. Axı mənim də buğda ehtiyatına görə ödənilmiş payım var. Gedin. Ümid eləyirəm ki, yeni həyata başlayacaqsınız. Sizi tanrılara ant verirəm. Bizi qovmayın, xanım.
Gedin, özünüzü bu sarayın əzab əziyyətindən xilas eləyin. Xanım, biz sizin bəndələrinizik. Öz tanrımızı necə tək qoyub gedə bilərik? Hərdən gəlib mənə baş çəkərsiz. Xanım, biz uşaqlığımızdan sizin yanınızda olmuşuq. İndi tənhalığa necə dözək? Gedin, sizin üçün darıxacağım. Gedin. Biz sizə və bura öyrəşmişik. İndi hara gedək? Hə? Nə dediyimi eşitmədiniz? Gedin. Xanım, biraz səbr eləyin. Öz xidmətçilərinizi qovmayın. Bəsdir daha, gedin. Züleyxa xanım. Xanım, nə olar? Biz buranı tərk eləyib hara gedək xanım? Sizi necə tək qoyacaq? Bu yer sizin üçün deyil. Xanım. Gedin. Mən tək qalmaq istəyirəm. Bəsdir, qurtarın. Bütün bunlar faydasızdır. O bizi qəbul eləməyəcək. Qəbul eləməyəcək. Gedək. Yəni gedək? Bəs neyniyək? O daha bizi istəmir. İstəmir. Görəsən o niyə Axmatunla görüşmək üçün icazə istəyir? Yoxsa buğda çətinliyi onu məğlubiyyətlə barışmağa vadar eləyib? Şübhə eləmirəm ki, bu ikildə məbədin buğdaları qurtarıb. Mən düşünürəm, yaxşı olar ki, bu anda Yuzarsif də burada olsun. Yoxsa biz təklikdə bu xəbis Alixmahun öhdəsindən gələ bilmərik. Yuzarsif bura çağırın. Günə qoymuşsan.
sarayından. Korkuram, korkuram. Ara gidim, kime ben haparım? Bu namertlikti. Meğer aşıklar belirir. Bu tenhalık ve gariplik ne vakta can devam edecek? Senin vefasızlığın ne kadar çekecek? Ne kadar naleliyim? Senin hasretine ne kadar dözüm? Daha gözlerim görmür. Ne kadar intizar çekeyim? Ama sen mükessir değilsen. Benim halimden, vaziyetimden haberin yoktu. Eğer haberin olsaydı ve vecine almasaydım, onda mügessir olardım. Ama sen hardan bilesin? Öyle bilirsen ki varlı, zengin Züleyha naz nimet içinde gerg olarak günlerini evvelki tek şadlıkla geçirir. Aslında seni illerle zindana salıp hadsiz işkenceler veren birisini niye yada salmalısın? Öyle tekçe beni cezalandırmamağına göre sana minnettar olmalıyım. Sana karşı elediğim bu kadar hıyanet, töhmet, hileden sonra senden merhamet, Ali Cenablık ummağım çok yersizdi. Büyük akılsızlıktı. İnanırım ki her zaman düşmenlerin şerrinden, ruzigarın belalarından hılas olacaksın. Züleyha hiç vakit ümitsiz olmayacak. Bu vakta can hicrana dözmüşüm. Bundan sonra da intizarınla yaşayacağım. İntizarınla yaşayacağım. İntizarımla yaşayacağım. Yusuf. Yusuf. Niye burada yatmışsın? Bir anlık uykuya gittim. Yuxuda yine o koca ve ihtiyaclı kadını gördüm. O sana hiç tanış gelmiyor. Niye ki? Ele bil onu tanıdığımı hissediyorum. Ama ne kadar fikirleştim de onu harda gördüğümü yada salabilmirim. Axı niye hemşe onun yüzünü görebilmirim? Sen bütün koca ve miskin kadınların adını memurlardan öğrenebilirsin. Belki onlardan tanış ad ya da bir nişane tapabildin.
Eğer onu tanımağım məsləhət olsaydı, mütləq onun üzünü görərdim. Şübhəsiz ki, burada bir hikmət var. Hə. Deyəsən, Alexmaho və kahinlər şikayət eləmək üçün Axnatunun yanına getmək istəyirlər. O isə onlarla tək qarşılaşmaq istəmir. Mən də orada iştirak eləməliyəm. Sənin orada olmağın vacibdir? Bəli. Güman eləyirəm ki, bütpərəsliklə mübarizənin yeni mərhələsi başlayıb. Çox güman ki, məbədin buğdası tamamilə qutarıb. Siz burada ne inirsiniz? Meğer dememişim ki gidesiz. Biz hanıma tek koyup gidebilmerik. Belki, belki de Huya, Sufir ve Bağban size o kadar da bağlı değiller. Ama ben ve Tama sizi hiç cürata bilmerik. Bir daha diyorum gidin. Ben tek kalmak istiyorum. Sizin merhametinize ihtiyacım yoktu. Gidin, siz azatsız. Dublajın rejissoru Emin Abbasov, tərcümə edənlər Süleyman Fərzəliyev və Könül Cavadova, redaktor Teymur Quliyev, səs rejissorları Orxan Ağalarov və Vüsal Həsənov, inzibatçı Xeyrulla Zeynalov, dublajın direktoru Süleyman Fərzəliyev və Emin Abbasov. Filmi dublaj etdilər İlham Əskərov, Həmidə Ömərova, Elşən Rüstəmov, Kazım Abdullayev, Şəfəq Əliyeva, Pərviz Bağırov, Məmməd Səfa, Natəvan Qeyvani, Gülnarə Zülalova, Fərqanə Quliyeva, Pərviz Məmməd Rızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Murtuzəliyev. Film 2009-cu ildə Sinesalam Kinostudiyasında dublaj olunub.